sövdü sizleri. İmperial sarayda qədəmləriniz mübarək olsun. Gələn ayaqlarınız var olsun. Manitonlarımızdan izləyirik bəyimizi, gəlimizi. Bir neçə saniyələrdən sonra möhtəşəm bu gözəl saraya bəyimiz, gəlimiz bu gözəl saraya təşrif buyuracaqlar. İştirak edən dəyərli qonaqlarımızdan ricamız, xahişimiz budur ki, bəyimiz və gəlimiz gözəl, möhtəşəm saraya təşrif buyuran zaman gürültülü bir alqışlarımızla, möhtəşəm bir alqışlarımızla alqışlamamızı unutmayaq və diqqətli olaq. Gözünüz aydın olsun dedi. Allah mübarək eləsin. Değerli dostlar, qohumlar, diqqətli olaq və möhtəşəm gürültülü bir alışlarımızla beyimizi, gəlimizi birlikdə alışlayaq. Bravo! Bu gözəl zor gününüz mübarək olsun. Möhtəşəm bir gürültülü alışlarımızı beyimizi, gəlimizi mübarək səsləndirək. Bravo! Allah mübarək eləsin. Qədəmləri mübarək olsun beyimizin, gəlimizin. Subaylarınıza borcu olsun. Ay maşallah.